Hörmətli poeziya həvəskarları, indi isə sizlərə Tahir İmran yaradıcılığından Yaş ötdükcə şeirini təqdim edirəm. Nədənsə yaş keçib ömür ötdükcə, hər dəfə arzular solub getdikcə, yaşayıb dünyanı dərk elədikcə, fani olduğunu anlayır insan. Gənclik bir alovdur, tez solar gedər. Arzular bulud tək, dağlar itər. Hər ötən günlər də ömürdən keçər. Bunu anladıqca barışır insan. Nə şöhrət, nə də ki var dövlət qalar. Hər kəs əkdiyini bir gündə yığar. Yaxşılıq edənlər qalxıb ucalar. Ömür kitabında tanınır insan. Bir gün güzgüyə bax, tanı özünü. Orada görərsən hər bir üzünü. Vicdanın danışar, deyər sözünü. Yalanla yaşayıb allanır insan. Tahir, Tahir, bu ömür bir əmanət imiş. Hər nəfəs Tanrıdan bir hikmət imiş. Son mənzil insana bir qismət imiş. Hesab günlərində ayılır insan. Son mənzil insana bir qismət imiş. Hesab günlərində ayılır insan.